Son dəqiqə müharibə ilə bağlı cəbhədən eşitmədikləriniz əskərin dilindən. Video başlamazdan öncə kanala abunə olun və videonu like edin ki, hər kəs görsün. İndi isə keçək xəbərə. Əskər Məmmədli Teymur bunları etiraf etdi. O bildirib, biz 20-yə yaxın əskər yoldaşımızla birlikdə cəbhədə öz mövqeyimizdə dayanmışdıq. Qarşımızda isə 30-a yaxın erməni əskəri var idi. Biz isə həmin erməni postunu ələ keçirməli idik. Qəhrəman əskərlərimizlə birlikdə həmin postu ələ keçirdik və bir dənə də olsun itki vermədik. Lakin bir maraqlan yaşandı. 30-a yaxın erməni əskərini qəbətsək də bir yaralı əskər var idi və o yerdə uzanmışdı. Mən isə elə bilmişdim ki, həmin əskər sağ deyil. Elə bu an xain erməni əskəri Kalaşnikovla məni tuşladı və məni sinəmdən vurdu. Xoşbəxtlikdən həmin güllə mənim branjet olan hissəmə dəydi və sinəmin döş cibində telefon var idi. Güllə isə həmin telefona dəydi və gücünü zəiflətdi. Nəticədə güllə mənim döş qəfəsindən içəri girmədi və mən çox cüzi yaralandım. Mən fikirləşirəm ki, məni qoruyan evdə ailəmi mənə etdiyi dualar oldu. Videonu maksimum şəkildə like edək ki, hər kəs görsün. Allah əskərlərimizi qorusun. Amin.